Növbəti çəkilişimiz Xəzər rayonunun Mərdəkan, Şüvəlan, Qres və Buzovna qəsəbələrində oldu. Mərdəkan qəsəbəsində əhalinin ən sıx toplaşdığı məkanlar parklar olsa da, bu parklarda gözə görünən kimsə olmadı. Yaşlı insanların evdən çıxmaları qadağan olunsa da, Mərdəkan qəsəbəsində 65 yaşdan yuxarı xanımın evdən çıxıb sərbəst şəkildə qızının evinə getməsi məlum oldu. Nazirlər Kabinetinin qadağasını xatırlatsaq da 65 yaşlı xanım evə qayıtmaq istəmədi. Ona görə dövlət tədbir görür də, indi gələk çıxmaqlar bayrağı. Neçə yaşı var anam? Elə mənə də yaşım var da. 65-dən yuxarıdır. Yuxarıdır. Allah ömür versin. Sağ ol, çox sağ ol. Haradan gəlirsiniz? Evdən. Hara gedirsiniz? Kızım gilə gedirəm. Kızım gilə. Kızın gilə. Baxıq, Nazirlər Kabinetinin qərarı var axı. Ya, bu üçün təhlükəsizlik üçün. Bilirəm. Gələk bir vətəndaş olaraq hamımız əməl eləyək. Ha, əlbəttə yani, ona söz yox. Yəni dövlətimiz vətəndaşların təhlükəsizlik. Biz vəbşey işləyirdik, hətta mən hələ də işləyirəm. Ancaq bir gün oradan bizə xəbər gəldi ki, idarədən daha bayra çıxma. Harada işləyirdiniz? Kommunal təsərrüfat verdim. Kommunal təsərrüfatda işləyirdiniz, məlumat verdilər ki, evdə oturun, evdə qal, bayraq çıxma. Amma siz qızınız gilə gedirsiniz. Hə, da gedim, orada qalacağım, orada həyət evidir. Gedim həyətdə biraz gezim, orada hökumət evində neyiniyim mən? Xanımın bildirdiyinə görə parklar və yollar dezinfeksiya olunur, lakin bina evlərinin bloklarında və binanın ətrafları hələ ki dezinfeksiya olunmayıb. Çəkiliş zamanı sakinlərdən biri bizə yaxınlaşaraq gündəlik fəhlə işlədiyini, hazırda işlərin dayandığını, 5 manat belə pulun olmaması səbəbindən evinə çörək alıb apara bilməməsindən şikayətləndi. Zibil atıyorum qapa-qapı məllim. Zibil atırsınız? Bəli. İndi iş dayanıb? Bəli məllim. İş dayanıb, ona görə də körlük çəkirsiz dolanışıq. Bəli, dolanışıq. 5 manat pul lazımdır, o da yoxdur. Evimə bada yığılayım sözün açığı. Allah prezidentimizə can sağlığı versin. Onu demək istəyirdim. Şüvəlan və Qresdə də vəziyyət qənaət bəxş görünürdü. Yolu kənarlarında təmizlik işlərinin aparıldığı gözə çarpırdı. Daha sonra Buzovna qəsəbəsində olduq və yol kənarında yerləşən parkda da oturacaqların dezinfeksiya olunduğunu gördük. Lakin bu parkda da dezinfeksiya işlərinin lazımi qaydada aparılmaması açıq şəkildə görünürdü. Bu sadəcə olaraq parklardakı skamekaları, əhalinin oturduğu skamekaları dezinfeksiya edir. Gördüyümüz budur ki, dezinfeksiya. Amma yol kənarlarıdır, dəhlizlərdir, bloklardır, onları başqa dezinfeksiya qurumları edir. Biz sadəcə olaraq başçabaldı xidmət. Bəli, bəli, parklarda uşaqların salıncaqları, skamekaları dezinfeksiya edir. Əmin olaq ki, bu kadrlardan sonra Xəzər rayon icra hakimiyyəti və aidiyyatı qurumlar vəziyyətin ciddiliyinə varıb görülməli olan tədbirləri daha da gücləndirəcəklər. İlqam Cəbiyev, Müqabil, Hüseyin Ümit TV, Xəzər.